Qastroezofageal refluks xəstəliyi vaxtında və düzgün müalicə olunmazsa, qida borusunun alt sfinkter hissəsində çatışmamazlığa, funksiyasının tamamilə itirilməsinə və nəhayətdə hiatal herni mədə yırtıqlarının formalaşmasına səbəb olar. Bundan başqa, qida borusunun alt sfinkterində yaranan eroziyalar və ciddi xoralara gətirib çıxardır ki, bu xoralar sayəsində daha çox xəstələrdə gördüyümüz qida borusunun alt hissəsində daralmalar, struktural daralmalar yaranır ki, daha sonra yeməyin udulmasında ciddi çətinliklər, disfagiya yaranır. Qastroezofageal xəstəliyi vaxtında müalicə olunmazsa, Barrett ezofagusuna gətirib çıxarda bilər. Barrett ezofagusu dediyimiz xəstəlik xərçəngönlü bir xəstəlikdir ki, uzun müddətli xəstənin mədə müalicəsi, ezofagus və qastroezofageal refluks xəstəliyi müalicəsi almasına məcbur olur. Və Barrett ezofagusu aşkarlanarsa, vaxtında düzgün müalicə olunmazsa, qida borusu xərçənginə yol açar.